Salam, əziz və hörmətli həftəlik Azərbaycan YouTube kanalı sevərlər. Mən Aqil Mahmudov, YouTube kanalının rəhbəri kimi bugünkü gündə Göyçayın Əlikərim adına parkdayım. Buna səbəb parkdakı son günlər gedən proseslərlə bağlıdır. Yəni, bu proseslər nədən ibarətdir? Yəni, parkda görürsünüz ki, parkın səhsini göstərim sizə. Burada böyük bir parkdır. Bu parkın 2 hektarı Göyçay rayon icra hakimiyyətinin başçısı, keçmiş başçısı deyək, keçmiş başçısı Mehdi Səlimzadənin sayəsində həraza çıxarılmışdır. Qeyd edim ki, bu park satılanda bura Şəhidlər Xiyabanı kimi ad çıxardı. Burada Göyçayda birinci Qarabağ və ikinci Qarabağ döyüşlərində həlak olan, şəhid olan övladlarımızın məzarları yerləşir. Bu cür, bundan başqa burada həm Göyçaydan olan həm yerlərimiz tanınmış şairlər Əli Kərim, Rəsul Rıza və İskəndər Coşqunun məzarları yerləşir ki, verir, göstərirəm. Və burada demək, bu tərəfdə gözəl şairlərimizin, yazıçılarımızın büstləri yerləşir və hazırlanıb gözəldir ki, verirsiniz. Bu tərəfdən isə 2 hektar sahəni Göyçayın icra başçısı hansısa iş adamına 100 min manata satdığa çıxardıb, hər raza çıxardıb. Yəkin digər uşaq əyləncə mərkəzləridir. Mən demirəm ki, olmasın. Olsun. Yaxşı şeydir. Amma bugünkü gündə Şəhidlər Xiyabanı adı ilə ad çıxarmış bir parkda bu qeyri-mümkün sayıram. Mən özüm üçün sayıram. Və rayon sakinlərin böyük əksəriyyəti bu keçmiş eks icra başçının bu qərarını pisləyir. Yəni onlar bu demək əyləncə mərkəzinin satdığı, çıxartdığına görə pisləyirlər. Ancaq onlar buna gücü çatmır. Hətta burada mən onu deyirəm ki, qanuna uyğun olaraq parkda torpaq satıla bilməz. İndi mən sizə burada əyləncə mərkəzindən başqa onu da göstərəm ki, yəni gözəl şəhidlərin məzarına gedirdik, indi biz övladlarımızın məzarını ziyarət edirdik və burada bir paraleli izah etmək istəyirəm, yəni bir dəqiqli izah etmək istəyirəm. Fikir verəsiniz, burada bu park satılanda, yəni hər raza çıxaranda İdrabarçı tərəfindən bu barlar bağlandı, şəhidlər, buralar açıq idi hamısı, bak ki verin, baba Əlkərim üstüdür. Və buralar hamısı bağlandı və çox mama fikir verin. Mən demirəm, yenə də deyirəm ki, biz demirik ki, olmasın, əyləncə mərkəzi olmalıdır. Lakin başqa yerdə, başqa məkanda olmalıdır. Bizim namusumuzu, qeyrətimizi, xalqımızın qeyrətini qoruyan övladlarımızın məzarın qarşı yaxınlığında, 5 metrliyində bu düzgün deyil. Ki verin. Bura Şəhidlər Xiyabanıdır. Bu məzarlarda bizim övladlarımız uyur. Mən demirəm ki, bura gözəl bir məkan sayılıram. Və bugün bizim gözəl övladlarımız, qeyrətli balalarımız bu məkanda uyurlar. Bizim qeyrətimizi qoruyan övladlarımız uyurlar. Burada həm bir general, 2 polkovnik, digər zabitlər, çavuşlar və digər əsgərlərimiz şəhiddir. Halal olsun bu övladlarımıza, eşq olsun onlara, eşq olsun onları bu həyata yetirən atanıya. Çox sağ olun, minnətdaram. Amma təəssüflər, təəssüf hissi keçirdirəm ki, bu gözəl məkanı, ana bir gün bura gəlir və ana ağlayır, o tərəfdə musiqi səsi eşidilir. Bu günahdır. Mehdi Səlimzadə, sən bu Göyçayı viran qoydun. Sən Göyçayı bugünə qoydun ki, sən Hitlerin eləmədiyi, 41-ci də eləmədiyi, sən elədin Mehdi Səlimzadə. Ayıblar olsun sən.
Ayıblar olsun. Mən artıq söz deyə bilmərəm. Mən buradan birbaşa Cənab Prezidentə, Göyçək xalqının böyük əksəriyyəti adından Cənab Prezidentə, birinci xanım Mehriban Əliyevaya müraciət edirəm və xahiş edirəm ki, imkan varsa rayon rəhbərliyini əvəz edən şəxslərə və digər şəxslərə bu şəhidlər xiyabanın ətrafında yerləşən uşaq əyləncə mərkəzinin fəaliyyətinin dayandırılmasını çalışsınlar və müvafiq qərar versinlər. Bu göyçəlilər tərəfindən dəstəklənər. Mən inanıram ki, bu bir mənalı olmaz da, amma biz inanırıq ki, bunu biz göyçəlilər çox sevinərik. Şəhid ailələri adından deyə bilərəm ki, yəni öz adımdan, mən şəhid ailələri adından və bəzi göyçəlin xalqının böyük əksəriyyəti tərəfindən deyə bilərəm ki, bu sizin Cənab Prezident və hörmətli Mehriban xanım, sizin bu qərarınız bütün göyçəlilərin xoşuna gələcək, sevinəcəklər. Mən Aqil Mahmudov, Göyçaydan, Həftəli Azərbaycan üçün.